mənə qarşı bu cinayət işinin açılmasının heç bir əsası yoxdur, heç bəhanəsi də yoxdur. Ona görə də onu üstəlik bir aydan da artıq müddətə uzatmaq, əlbəttə ki, qərəzdir, mənə qarşı qərəzli pis niyyətdən xəbər verir, bəlkə də hansısa bir negativ plandan xəbər verir. Yəni, artıq bu günə qədər elədiklərinin özü qanun pozuntusudur. Çoxdan bu absurd iş rədd edilməliydi. Amma Azərbaycan hakimiyyəti prosesi uzadır, öz aləmlərində yəqin bunu mənə qarşı təzyiq vasitəsinə çevirmək istəyirlər. Ola bilsin ki, həmin o absurd qərarlardan bəlkə birini də vermək istəyirlər. Azərbaycan hakimiyyəti ilə bağlı artıq filan absurd qərarı verməzlər kimi düşünmürəm. Hər bir absurd da ola bilər, o cümlədən bu absurd əsasla hətta mənim həbsim də ola bilər, mən bunu gündəlikdən çıxarmıram. Yaxud da bunu uzanan bir təzyiq vasitəsinə çevirmək cəhdi ola bilər, amma mən demək istəyirəm ki, bilirsiniz, bu çox mənasız və Azərbaycan hakimiyyətini heç nə qazandırmayan bir yoldur. Niyə görə? Çünki mən əlbəttə uşaq deyiləm ki, mən neçə ilin siyasi təcrübəsini daşıyıram və mən bilirəm ki, indi apardığım siyasət, təmsil elədiyim partiyanın, Milli Şuranın siyasəti elədir ki, Azərbaycan hakimiyyəti məni hər gün şərliyib həbs elətdirə bilər. Yəni, bu, güya ki, bu cinayət içində nə var ki, heç nə yoxdur ki, onun içində. Ondan hər gün birini düzəldə bilərlər mənə qarşı. Yəni, bir halda ki, orada heç nə yoxdursa, yəni, heç nədən əgər cinayət iş açmaq olursa bu ölkədə, güya bu iş olmasın, başqa bir B iş olsun, C iş olsun, fərqi nədir ki? Yəni, bu işdən, hətta bəlkə bundan biraz daha inandırıcı görünən işdən də hər gün, hər saat mənə qarşı açıla bilər. Və mən bunu uzun illərdir ki, qəbullanmışam ki, hər gün qəbul edirəm ki, mən istənilən vaxt həbs oluna bilər. Yəni, o, əgər bəlkə düşünürlər ki, mənə o mesaj verəcəklər ki, bu cinayət işi sənin başın üzərində demokul qılıncı olacaq, mən demokul qılıncının altında yaşamağa alışmışam artıq. Mən artıq onu illərdir ki, belə qəbul edirəm. Nə zaman belə bir qərar olar, olar. Deməli, nə vaxta qədər nisbi azadlıqdayıq, azadlıqda, bu nisbi azadlıqda sözümüzü deyib mübarizəmizi aparacağıq. Nə zamansa əgər hakimiyyət hesab eləyəcək ki, yox, artıq həbs zərurətdir, o zaman da həbsdə mübarizəmizi davam elətdirəcəyik. Yəni bu mənim nə mövqeyimə, nə mübarizəmə hər hansı formada təsir eləməyəcək. Ona görə də hesab eləyirəm ki, rasional, pragmatik olaraq bu absurd siyasət Azərbaycan hakimiyyətini heç nə qazandırmır, əksinə rejimi daha da ifşa edir. Bilirsiniz, çünki istər istəməz mənlə bağlı işə beynəlxalq diqqət çox olur və əgər bunlar davam eləsələr artacaq bu diqqət və bir daha isbatlanır ki, Azərbaycanda rejim necə absurd bəhanələrlə öz siyasi rəqibini həbs edə bilir. Yəni, o qədər əlləri boşdur ki, heç bir argumentləri yoxdur. Və bu vəziyyətdə açığı, həm də mənə siyasi baxımdan da zərbə vura bilmirlər. Bilirsiniz, heç bir bunun kampaniyasını da qura bilmirlər mənə qarşı. Mən heç eləməmişəm baxın. Hanı mənim cinayət əməlim? Məni məhkəmə qarşısına çıxardırsan, bir ayda müxalifətdə olan partiyanın sədrini çıxardırsan məhkəmə qarşısına, amma xalqa izah eləyə bilmirsən ki, mənim cinayətim nədən ibarətdir. Yoxdur bir cinayət. Deməli, siyasi baxımdan da elə bir əllərində tutarqa yoxdur ki, mənə qarşı bunu istifadə eləsinlər. O argumentdən ki, o yazıda məhkəməyə müraciətdə istifadə ediblər ki, mən deməli, xalq cəbhəsindən xaric edilmiş şəxs haqqında demişəm ki, o partiyanın siyasi xəttinə qarşı çıxıb və hakimiyyətlə əməkdaşlıq eləyib, bunu da ispatlaya bilmirlər ki, bu təhqirdir. İnsan şərəf və ləyaqətini alçaldır. Çünki bunu ispatlamış olsalar, bu qərarı vermiş olsalar, hakimiyyətə xidmət eləyən, hakimiyyətə tərəfkeşlik eləyən, hakimiyyətlə əməkdaşlıq eləyən, olan qalan son dayaqlarını da təhqir eləmiş olacaqlar. Bax, çətinlikləri buradadır. Öz aləmlərində düşünürlər ki, əllərinə fürsət düşür. Nədir ki bu fürsət? Özünü ifşa eləmək fürsətidir bu. Bu mənə qarşı bir fürsət deyil. Siz bundan belə deyək, daha fərqli cinayət işləri quraşdırmaq istəmirsiniz vaxtı ilə. Hər zamanda, hər gün bundan bir neçəsini quraşdırmaq olar mənə qarşı. Ona görə də bu heç nəyə həll eləmir. Sadəcə Azərbaycan hakimiyyətinin müxalifətə qarşı nə qədər kinli, nə qədər qərəzli olduğunu ortaya qoyur. Azərbaycan hakimiyyətinin necə absurd idarə olunduğunu ortaya qoyur. Əslində bu proses Azərbaycan xalqının müxalifətə dəstəyini də ortaya qoyur. Bizim haqlı olduğumuzu ortaya qoyur. Ona görə də hesab eləmirəm ki, açığı bu prosesi uzatmaqla Azərbaycan hakimiyyəti nələrsə qazanır. Qaldı ki, ölkədəki ümumi repressiya mühiti bu çox dəhşətlidir həqiqətən də. Baxın, son vaxtlarda demək olar ki, hər gün hansısa ictimai siyasi fəallar həbs olunur. Bəli, mən sizinlə razıyam ki, cəmiyyətdə belə bir gözlənti vardır. Çünki insanlar, bilirsiniz, ictimai fikir sağlam məntiqlə düşünür. Və onlar hamısı düşünürdü ki, bir halda ki, Azərbaycan
200-ə qədər dövlətin nümayəndələrinə ev sahibliyi edəcək. Dediklərinə görə 80 min nəfərə qədər xaricdən Azərbaycana adam gələcək. Belə bir vəziyyətdə özlərini daha yaxşı təqdim eləməyə çalışmalıdırlar dünyaya. Və belə bir vəziyyətdə ən azı hamısı olmasa da əhəmiyyətli hissəsi bu siyasi məhbusların yəqin COP29 ərəfəsi azad olunar ki, bu COP29 Azərbaycan hakimiyyətinin ifşası kampaniyasına çevrilməsin. Amma biz məntiqlə düşünməkdə olaq, Azərbaycan hakimiyyəti də öz məntiqsizliyi ilə bizi təcrübləndirməklə davam eləsin. Əksinə, COP29-a artıq az vaxt qalıb, amma Azərbaycan hakimiyyəti nə edir? Növbəti dəfə seçkini belə öz dilləri ilə desək, analogsuz çaxtalaşdırır. Növbəti dəfə repressiyaları tarixi zirviyə qaldırır. Tamamilə heç bir cinayətlə əlaqəsi olmayan adamlar həbs olunur və siyasi məhbusların sayı da tarixi zirviyə qaldırılır. Çox məntiqsiz, Azərbaycan hakimiyyətinin özünü vuran, daha da gözdən salan bir hərəkətdir. Və bu siyasət davam edəcəyi təqdirdə, əlbəttə ki, COP29-a gələn qonaqların əhəmiyyətli bir hissəsi, o cümlədən dünya mediasının əhəmiyyətli bir hissəsi Azərbaycandakı repressiyaları gündəmin əsas mövzusuna çevirəcək. Bax, bunu mən çox aydın şəkildə indidən görürəm. Ona görə Azərbaycan hakimiyyəti növbəti dəfə əlindəki baltanı öz ayağına vurmaq istəmirsə, COP29-a qədər hələ vaxt var dayanmaq, repressiyaları azaltmaq lazımdır və bu qədər xərc çəkilir. Ölkəni dünyaya o ildə bir neçə dəfə söküb təzədən tikdiyiniz yollarla, körpülərlə təqdim edin, heç olmasa repressiyalarla yox. Əks təqdirdə siz nə qədər arzulasanız da dünyanın, dünya mediasının gündəmində o aeroport yolunun gözəllikləri olmayacaq. Bakıda binaların o fasadlarını sizin necə bəzəməyiniz olmayacaq. Dünyanın gündəmində nə olacaq? Repressiya olacaq. Siyasi məhbuslar olacaq. Bura gələn jurnalistlər mütləq bu barədə yazacaqlar. Azərbaycanın tək adam hakimiyyət tərəfindən necə bərbad günə salınmağından yazacaqlar. Azərbaycan hakimiyyəti hazırdır mı ki, bütün dünyanı qarşısına alsın? Xeyr, mən inanmıram buna. Hesab edirəm ki, onlar sona qədər ümid edirlər ki, qarşılarındakı qərb quruluşları daha iradəsiz olacaq və onlar hansısa maraqlara görə üstünü vurmayacaq, bu repressiyaları həzm eləyəcəklər, bu COP29-a Azərbaycan pul xərcləyir deyə, dünyanın da bu iqlim dəyişikliyi gündəmində var deyə, bu prosesin problemsiz keçməsindən ötürü susacaqlar. Mən ümid edirəm ki, belə olmaz. Çünki belə olsa, açıq demək lazımdır ki, bu qərb quruluşların, demokratik quruluşların öz prinsiplərindən geri çəkilməsi olar. Bunu da biz açıq şəkildə ifadə edəcəyik. Mən bunu açıq şəkildə indidən də bəyan edirəm. Azərbaycanda COP29-u yüksək səviyyədə keçirib, dünyada iqlim dəyişikliyinə özünün müsbət töhfəsini verməyə hazırlaşan beynəlxalq güclər, dövlət hökumət başçıları, beynəlxalq təşkilatların təmsilçiləri öz məsuliyyətlərini başa düşməlidirlər. Onlar repressiyaların tüğyan elədiyi ölkəyə gəlirlər. Onlar insanların nəinki ekoloji hüquqlarının, təmiz hava, təmiz su və s. hüquqlarının, yaşamaq hüququnun əlindən alındığı, fundamental azadlıqlarının əlindən alındığı ölkəyə gəlirlər. Və onların buna göz yummağa haqqı yoxdur. Onların, azərbaycanlıların azadlıq hüququnun əlindən alınması şərti ilə, azərbaycanlıların yaşamaq hüququnun əlindən alındığı bir şəraitdə gəlib sadəcə ekologiyadan danışmaları öz prinsiplərini tapdalamaq olar. Ona görə də hələ vaxt var, Azərbaycan hakimiyyəti ilə çox açıq dialoq aparılmalıdır. Bəli, həmin beynəlxalq təşkilatlar, dövlət və hökumət rəhbərləri Azərbaycan hakimiyyətinə açıq deməlidirlər ki, COP29 kimi 200-ə qədər dövlətin təmsilçisinin iştirak edəcəyi böyük beynəlxalq tədbirə ev sahibliyi eləyən ölkə siyasi məhbusların sayı ilə, repressiyaların miqyası ilə dünya gündəminə gəlməməlidir. Siyasi məhbuslar azad edilməlidir. Tofiq Yaqublu başda olmaqla, bizim o gənc jurnalist xanımlar başda olmaqla, birinci qrup Əlil, Famil Xəlilov başda olmaqla, bütün siyasi məhbuslar, ziyalılar, cəhbətçilər, QHT nümayəndələri, inanclı şəxslər, ölkədəki siyasi məhbuslar COP29-a qədər azad edilməlidir. Əks təqdirdə Dünya Birliyi Azərbaycan hakimiyyəti ilə bu sahədəki əməkdaşlığına yenidən baxmalıdır.